İspanya məhkəməsi Portuqaliya millisinin kapitanı Cristiano Ronaldo barəsində həbs qərarı çıxarıb. Qaystas xəbər verir ki, 37 yaşlı ulduza vergidən yayındığı üçün 23 aylıq cəza verilib. Ancaq İspanya qanunlarına əsasən həbs müddəti 2 ildən az olduğu üçün Ronaldo pul cərməsi ilə canını qurtaracaq. O 3,57 milyon avro qarşılığında cəzadan azad olunacaq. Qeyd edək ki, İngiltərənin Manchester United klubu ilə müqaviləsini ləğv edən Cristiano hazırda klubsuzdur. Onun Madrid Realına transferi gözlənilir.